Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sonuna kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Amerikalı alimler koronavirusun yeni yota ştammı barədə araştırma aparıb. Milli Az-Qafqaz İnfo'ya istinadən haber verir ki, araştırmanın neticeleri MedRxiv.org portalında dərc olunub. Məlumata əsasən, bu ştammın letallıq dərəcəsi 80%-dən çox ola bilər. Alimlər araşdırma zamanı 2020-ci ilin noyabrından 2021-ci ilin aprel ayı ərzində New Yorkun tibb müəssisələrində əldə edilmiş epidemioloji məlumatları təhlil edib. Belə aydın olub ki, koronavirus 1.526 ştammı ilə digər variantlarla müqayisədə 15-25% daha sürətlə ötürülür. Bununla yanaşı, yota ştammı yoluxmuş şəxsin yaşından asılı olaraq infeksiyadan ölüm nisbətini orta hesabla yarım dəfə artıra bilir. Qeyd edək ki, yota ştammı ilk dəfə 2020-ci ilin noyabr ayında New York'da aşkar edilib. Daha sonra 1.526 ştammı Amerikanın bütün ştatlarında və dünyanın 27 ölkəsində aşkarlanıb.